Kanalımıza müraciət edən Abşeron rayonunda yaşayan Matilda Grisenko bildirir ki, o uşaq evində böyüyüb. Marketdə çalışdığı dövrdə ailə həyatı qurub, bir övladı dünyaya gəlib və daha sonra xəyanəti səbəbiylə həyat yoldaşından ayrılıb. Deyir ki, hal-hazırda daimi bir iş yeri yoxdur. Maddi vəziyyətinin yaxşı olmaması səbəbiylə aidiyyatı qurumları olan müraciətləri isə nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Mən öncə körpələr evində olmuşam. Sonra 6 yaşa çatanda internata veriliblər bizi. 7 yaşında övladlığa götürülüb. Sonra 5 il qalmışam onlarda. Sonra geri qaytarıblar. Biraz problemlər yaşandı. Sənədlər zat düz gəlmədi. Ona görə məni dala qaytardılar. Amma ki, axıraca mənə sahib çıxdılar. Sonra dükanda marketdə işləməyə başladım. 18 yaşınızdan çıxdınız? Bəli, bəli. Sonra 9-cu sinifəcən oxuduq. Sonra bizi o çilişə göndərdilər. Çilişdən sonra mənə götürənlər sahib çıxdı. Qoymadılar çox qalımda orada. Sonra işlə təmin elədilər. Araz marketdə işlədim 4-5 il. Hə. Sonra orada yoldaşımla tanış olduq. O mühafizə işləyirdi. Mən də ki, belənçinə satıcılardım. Satıcı işləyirdim parfümeriyada. Hə. Sonra bir-birimizi gördük, bəyəndik. Ailələr də razılaşdı. Toyumuz oldu. Hə. Sonra getdim müharibəyə gəldi. Hansı müharibəyə seçdiniz? Bəli, 2-ci Qarabağ müharibəsinə getdi yoldaşım. Hə. Qazi oldu, qayıtdı. Hə. Sonra üstündən 3-4 ay keçəndən sonra problemlərimiz yarandı. O zaman müharibədən gələndə 3-4 ay keçmişdi. Eşitdim ki, başqa qadından uşağı var. Belə. Sonra boşanmağa qərar verdim, ayrıldım da. Yəni ki, xəyanəti bağışlaya bilmirəm, çətindir mənə. İşləmirəm, 2 dəfə alimentini verib. Yəni bizim məhkəməmiz yanvardan qutarıb, yiyə bilənçinə. Yanvardan bu bir ilə icən bir-iki dəfə verib alimenti, ondan sonra verməyib. Sonra sosial qurumlara müraciət elədik. 11 dəfə müraciət eləmişik. Hansı quruma müraciət eləmişik? Sosial... Müdafiə fonduna. Bəli, bəli. Hə, müraciət elədik. Şeydir, 11 dəfə də bizə imtina gəlib. İmtina gəlir, yəni ki, mən Araz marketdə işləyirdim. Sonra çıxandan sonra dekretin oya çıxdım. O məbləği düz yazmadığımıza görə, indi bir dənə məbləği düz yazmadığıma görə daim imtina gəlir. Gəh deyir ki, işığın kodunu səhv yazmışsan, gəh deyir ki, misal üçün, məbləği səhv hesablayırsınız. Deyirəm, mən məbləği səhv hesablayıram, nə olanda sizi orada hamının yaddaşında o qədər qalmır axı məbləğ. Çox da pul almırdım, Arazdan dekri. 55 manat pul alırdım. Hə, sonra çıxdım oradan. Çıxdım, qalmışam belənçinə, indi orada-burada iş olanda, silib süpürmə zad olanda çağırırlar məni, bunu da qonşuya verirəm, qışqıra-qışqıra qoyuram olma, gedirəm, silirəm, süpürürəm, belə dolanıram. Amma sosial olsa daha da bizə yaxşı olar, rahat olardı. Ona görə də maddi vəziyyətdən biraz sıxılıq çəkirik. Bu da körpədir, çox yerdə qonşuda zadda durmur, ağlayır, həm özü də şeydir, xəstədir. Alınmır bizdə. Yəni ki, mənim üçün işləmək problem deyil. Pulsa uşağın qalmağı, bir gün, iki gün qalır orada, şeydir, qonşu deyir, mən baxa bilmirəm, sən uşaq var, qışqırır, eləyir, deyir, yəni o da narazılığını bildirir. O da məndən, bəli, yaş yarımdır uşağın. O da maddi vəziyyət istəyir məndən, pul istəyir. Mən də bilmirəm, evimi görüm, onu mu görüm, yəni çatdırmaq olmur axı. Misal ki, mənə 10 manat pul verir, düzdür, o 5 manatı istəyir, 5 manatı mən bunu pampersinə verim, yeməyinə mi verim, bilmirəm, çatdıra bilmirəm də. Uşağı da birinə tapşırıb gedirsən, onlara da gərək pul verəsən. Mən misal ki, 10 manatı işləyirəmsə, gedib silib süpürürəmsə, 5 manatımı verirəm qonşuya, 5 manatı... Mən ancaq 5 manatla balamı hilənçinə dolandırıram xanım. Məsələ ilə bağlı mövqe almaq üçün Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin müdürü Rəşad Mehdili ilə əlaqə saxladı. O isə öz növbəsində xanımın ərizələrinə imtina gəlmə səbəbinin araşdırılacağını bildirdi. Fond əlbəttə ki, baxacaq, araşdıracaq ki, bunun imtinasının səbəbi nədir. Hərçənd ki, özü əgər müraciət edibsə, ünvanlı sosial yardıma, orada istənilən vətəndaş özü müraciət edilməlidir.